ADA Universitetində Dünya Bankının hesabatı təqdim olundu. Tədbirdə çıxış edən ADA Universitetinin prorektoru Fariz İsmailzadə bildirdi ki, Dünya Bankının Azərbaycandakı fəaliyyətinin əsas istiqamətlərindən biri ümumi iqtisadiyyat, habelə iqtisadiyyatın spesifik sektorları üzrə araşdırmaların və analitik işin aparılmasıdır. Dünya Bankının Azərbaycan üzrə ölkə meneceri Sara Michael qeyd etdi ki, müstəqillikdən sonra Azərbaycan iqtisadiyyatında fəal inkişaf mövcuddur. Ümumi daxili məhsul artıb, yoxsulluq səviyyəsi isə kəskin şəkildə azalıb. Tədbirdə həmçinin Dünya Bankının Cənubi Qafqaz üzrə regional direktoru Sebastian Malineus, baş qərargahda makroiqtisadiyyat, ticaret və investisiyalar praktikasının meneceri Antonio Nusifora, Dünya Bankının böyük iqtisadçısı Nadir Ramazanov iştirak etdi. Bu hesabat ümumiyyətlə Dünya Bankının üzv ölkələrində mütəmadi olaraq aparılır və bu ölkədə olan iqtisadi prosesləri araşdırmaq, iqtisadi artım proseslərdir və gələcək üçün müəyyən siyasi tövsiyələr vermək ki, iqtisadi artımı necə yüksəltmək olar, bununla bağlı tövsiyələrdən ibarətdir. Və Azərbaycanda da bu proses keçən ildən başlayıbdır və bu il artıq biz bunu təqdim edirik. Ümumilikdə, yəni əgər hesabatın əsas məqamlarını qeyd eləsəm, yəni hesabatın əsas mesajı Azərbaycanın yeni iqtisadi artım modelinə keçidindən bağlıdır. Hansı ki bu mesajda ölkənin qəbul elədiyi sosial iqtisadi inkişaf 2022-2026 strategiyasının əsas fikri ilə səsləşir. Qeyd edək ki, hesabatda yaşıl artım üzrə faktlar, risklər və yaşıl artım imkanları mövzularına toxunulub, bir sıra sahələrdəki mövcud və gələcək vəziyyət ətrafında rəylər verilib.